Dostlar, hər birinizi salamlayıram və bugünkü gün münasibətilə təbrik edirəm. Bugünkü tədbirimizi Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan edirik. Rəsulzadə elə bir mənəvi mülkiyyət verib ki, onu heç kim sökə bilməz, heç kim dağıda bilməz, heç kim bizim əlimizdən ala bilməz. Bizim də üzərimizə böyük məsuliyyət var ki, həmin o bizə ötürülmüş əmanəti bugün burada qoruyaq və gələcək nəsillərə ötürək və inşallah bunu edəcəyik. Mənim çıxışın sözü Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimliyə verirəm. Əziz Rəsulzadə sevərlər, əziz Azərbaycan sevərlər, hamınızı xoş gördük. Azərbaycanın gerçək milli lideri, Azərbaycan dövlətinin qurucusu, böyük Məmmədəmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü bizlər üçün bayramdır. Bugün münasibətilə hamınızı təbrik edirəm. Azərbaycan ayrı-ayrılıqda 9 xanlıq olaraq işğal olunub Çar Rusiyasına birləşdirilmişdi. Və bir müddətdən sonra böyük Rəsulzadə, onun əqidədaşları, qurucu babalarımız həmin bu dağınıq coğrafiyadan bir Azərbaycan adlı məmləkət yaratdılar. Əgər biz Çar Rusiyası tərəfindən 9 fərqli xanlıq olaraq işğal edilmişdiksə, Çar Rusiyasının xarabalıqlarının altından Azərbaycan adlı bu gözəl məmləkət doğuldu və onun üçün biz qurucu babalarımızın hamısına minnətdarıq. Allah onlara rəhmət eləsin. Böyük Rəsulzadə Milli Davamız adlı məqaləsində təvəzzüş arzasına xüsusi qeyd eləyirdi ki, bizim Azərbaycan davasında ayrı-ayrı şəxslərin xidmətlərini xüsusi qabartmaq lazım deyil. Bu millətin var olmaq uğrunda, diri olmaq uğrunda, dövlət olmaq uğrunda mücadiləsiydi və hər kəs bacardığını eləyirdi. O təvəzzüşar insan belə deyirdi. Gerçəklik isə bundan ibarətdir ki, Azərbaycan ideyasının əvvəlcə muxtariyyət şəklində, sonra istiqlal şəklində Azərbaycanlılar tərəfindən hamılıqla qəbul edilməsi, Azərbaycanın bir dövlət olaraq oluşması, yaranması ilk növbədə Rəsulzadənin və bizim qurucu babalarımızın həddindən artıq böyük fəaliyyətinin nəticəsi idi. O zaman təhsilin məhdud olduğu, Çar Rusiyasının zülmünün bütün imperiya arasında yayıldığı ərazidə qurucu babalarımız bütün Çar Rusiyası ərazisində, Volqa boyda, Orta Asiyada, İranda, Türkiyədə, bütün işdə bu coğrafiyada Azərbaycan davası aparırdılar və o Azərbaycan davası bir gün Azərbaycan istiqlalı ilə nəticələndi və böyük Rəsulzadənin dediyi kimi o üç rəngli bayrağımız bir dəfə qalxdı və bir daha heç vaxt enməyəcəkdir. Rəsulzadəyə niyəyə görə həyatı boyu hər zaman böyük xalq məhəbbəti və eyni zamanda birilərinin də qısqancılığı və nifrəti müşahidə olunub. Çünki bu insan öz varlığı ilə böyük bir nümunə yaradırdı. İntellektuallığın nümunəsi, hər tərəfli fəaliyyətin nümunəsi, gənc yaşlarından Azərbaycan davasına başlamağın nümunəsi, böyük Rəsulzadə ilk Gənclər Dərnəyini, İnqilabçı Azərbaycanlı Gənclər Dərnəyini yaradanda 19 yaşı vardı. İlk məqaləsini yazanda 19 yaşı vardı. Və bu başlanmış mücadilə, 19 yaşdan başlayan bu mücadilə tam 53 il. Böyük liderimiz son nəfəsində də 3 dəfə Azərbaycan deyənə qədər
bir anda onu tərk eləmədi. Ona görə də Rəsulzadə bütün Azərbaycanlılar üçün əqidəyə sədaqətin, yorulmazlığın, nikbinliyin, mübarizəni ən ağır şərtlər altında davam etmənin nümunəsini yaradıb, Allah ona rəhmət eləsin. Rəsulzadə fədakarlığın örnəyini yaradıb, bugün bizlər də müəyyən məhrumiyyətlər yaşayırıq. Amma açıq etiraf eləmək lazımdır ki, böyük Rəsulzadənin yaşadığı məhrumiyyətlərin yanında bizlərin haqqı yoxdur məhrumiyyətdən danışmağa. Bunu çox aydın şəkildə başa düşmək lazımdır ki, o böyük insan bütün doğmalarını, bütün ailəsini bu yolda qurban verdi. Bütün ailəsini qurban verdi ki, Azərbaycan var olsun, Azərbaycanın davası davamlı olsun. Böyük Rəsulzadə təkcə fədakarlığın yox, həm də cəsarətin simvolunu verdi bizlərə. Bilirsiniz ki, hal-hazırda Azərbaycan Tarixi Muzeyində saxlanan bizim milli bayrağımız bu böyük öndərin həbsdə olan zaman bədəninə sarıyaraq düşmənlərə təhvil vermədiyi milli bayrağdır. O cəsarətin sahibidir Məhəmməd Əmin Rəsulzadə. İsmaillıda Bolşeviklərdən gizlənən zaman olduqca mühüm bir əsəri əsrimizin Siyavuşunu yazdı. Ətrafda onu axtarırdılar Bolşeviklər. Əgər tapsaydılar, onu məhv eləyəcəkdilər. Amma bu insan necə bir təmkinlə, uzaq görənliklə strateji bir əsər yaradırdı. Böyük Məhəmməd Əmin Rəsulzadə təpədən dırnağa bir nümunədir. Gəncliyindən yaşlı vaxtlarına qədər bir nümunədir. Azərbaycanı sevməyin nümunəsidir. Azərbaycan üçün yaşayıb Azərbaycan üçün ölməyin nümunəsidir. Azərbaycana hər zaman bu xalqın böyüklüyünü xatırladan nümunədir. Rəsulzadə! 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 Rəsulzadə yalnız və yalnız şərəfli keçmiş deyil, yalnız və yalnız bizim dövlətimizin əsas qurucularından biri deyil, Azərbaycan ideyasının müəllifi deyil, həm də bizim gələcəyimizə işıq tutan daimi yaşar bir liderdir. O bizləri bu gündə yenidən cümhuriyyət ideyallarını dirçəltməyə çağırır. Onun varlığı, əsərləri, keçdiyi həyat yolu bizləri təslim olmamağa, inamımızı itirməməyə, mübarizə əzmimizi hər gün artırmağa və Azərbaycan xalqını üçüncü dəfə cümhuriyyətə qovuşdurmağa səsləyir. Bu gündə Rəsulzadə sevərlər Rəsulzadədən ilham alır. Onun göstərdiyi dürüst millətə xidmət yolu ilə davam edirik biz. Rəsulzadənin varlığı siyasəti çirkin peşə adlandıranların hamısının ağzının üstündən vurulmuş bir şapalaqdır. Rəsulzadə, Nəsib bəy, Əli Mərdan bəy Topçubaşov və o nəsildən olan bu fədakar insanlar göstərdilər ki, onlar necə ləyaqətlə bu millətə xidmət eləyiblər və gerçəkdən də millətin övladları bu millətə ləyaqətlə xidmət eləyə bilərlər. Bundan sonra da belə olacaq. Azərbaycan xalqının ləyaqətli övladları bu millətə xidmət eləməkdən usanmayacaqlar. Bu yol yarımçıq qalmayacaq. Bu yol qələbiyə doğru gedir. Bu yolda Azərbaycan xalqını kimsə durdura bilməyəcək və bizlər üçüncü cümhuriyyətimizi qurana qədər də elə ondan sonra da hər zaman səsimizi böyük Məhəmməd Əmin Rəsulzadənin səsinə qatıb birlikdə deyəcəyik: Sən bizimsən, bizimsən.